Tərtər işi ilə bağlı zərər çəkənlərin sayı 397-yə yüksəlib. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, ötən müddət ərzində işgəncəyə və digər qanunsuz əməllərə məruz qalan 280 yeni şəxs müəyyən edilərək zərər çəkmiş kimi tanınıb. Həmin şəxslər iş üzrə tam hər tərəfli dindirilib, onların məhkəmə tibbi ekspertizadan keçirilmələri təmin edilib. Bununla yanaşı, əvvəllər dövlətə xəyanət ittihamı ilə məhkum olunan 16 şəxs barəsində cinayət işi üzrə verilən apellyasiya protestləri təmin edilərək hökmlər ləğv edilib. Daha 10 şəxs barəsində cinayət işi üzrə müəyyən prosessual pozuntulara yol verildiyi üçün məhkəmə qərarları ləğv edilərək işlərin əlavə istintaq aparılması üçün ibtidai araşdırmaya verilməsi təmin olunub. Eyni zamanda istintaqla mərhum Elçin Mətləboğlu Quliyevlə əlaqədar bütün xüsusatlar tam hərtərəfli və obyektiv araşdırılaraq onun əməlində hər hansı cinayət tərkibi müəyyən edilmədiyindən ölümündən sonra bəraət verilib. İstintaq zamanı hərbi qulluqçulara işgəncə verən, onları qanunsuz azadlıqdan məhrum edən və vəzifə səlahiyyətlərini aşan Rəşid Niftəliyev, Ruslan Mikayılov, Sənan Maşıyev, Cabir Qəhrəmanov, Polad Əzizov, Elçin Əliyev və İntiqam Məmmədov cinayət məcəlləsinin müvafiq maddələri ilə həbs edilib. Polad Əzizov istintaqdan gizləndiyi üçün barəsində axtarış elan edilib. Eyni zamanda hazırda cəza çəkən Fuad Ağayev məhkum edildiyi hallardan başqa çoxsaylı zərər çəkmiş şəxslərə qarşı qanunsuz əməllərə yol verdiyindən təqsirləndirilən şəxs qismində məsuliyyətə cəlb edilərək ona müvafiq ittiham elan edilib.